ve Bakü ve bundan sonraki Dünya Kupası'ndan nasıldı? Olimpiya oyunlarına lisansı kazanacak ya yok? Olimpiyada çıkış edip etmeyeceğimiz esas da Bakü'deki yarıştan çok asıldı. Eyni zamanda diğer idmançılar kimi. Ve hal-hazırda ilk hareketlere göre artık sonuncu idmançının çıkışı 14. Olarak çıkış eden Yelizaveta Kocjanaya. Bu idmançının çıkışını izleyerek Böylelikle Latvia temsilcisi Pocjanaya, Yelizaveta Pocjanaya'nın çıkışı yekunlaştı ve o Dimitra Galani'nin An adlı kompozisyasının sədaları ilə öz nömrəsini bizə təqdim etdi. Həcər Vəliyev ilə əməkdaşımız Həcər Vəliyev ilə yenidən birlikdəyik və bu çıxış haqqında nə demək olar ümumilikdə? Ümumilikdə yəni belə deyim, yüksək çıxış deyildi, real baxsaq, amma ki bu gimnast haqqında maraqlı bir fakt oxumuşdum ki, o Zöhrənin çıxışını olduqca bəyənir. Deyir ki, çox gözəl texnikası var Zöhrənin, ondan yeni nələrsə öyrənməyə çalışır. Yəni bildiyimiz kimi bizim fəxr etdiyimiz gimnastlardan biri. Təcrübəli gimnastımız. Bəli, bəli. Bəli, çox xoş bir haldır ki, hansısa bir xarici ölkənin nümayəndəsi, bəlkə də Zöhrəni öz kumiri kimi görür. Eynən, elə qeyd etmişdi ki, onu bəyənir olduqca çıxışlarını. Və ola bilsin ki, məhz bizim gimnastımızın da hərəkətlərindən, texnikasından hansısa hərəkətləri öz üçün nümunə kimi götürür. Eynən, izləyir və öyrənməyə çalışır. Çox xoş bir haldır. Eynən, bəli, təbii Azərbaycan. Ki. Artıq Azərbaycan gimnastları öz sözünü deyib demək olar. Həm sözlərini deyirlər, həm də artıq digər ölkələrin idmançıları üçün sanki bir nümunə olublar. Eynən. Artıq A qrupunun gimnastları məncə yekunlaşdı. Əslində yekunlaşmayıb digər hərəkətləri, yəni bir idmançı halqa ilə halətləri dəyişəcək sadəcə olaraq. Dəyişiklik olacaq. İndi ilk yenidən biz Misir